Kimdir anamız xanım Fatimə Zəhra salamullahi aleyha? Atası Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm, anası xanım Xədicə salamullahi aleyha, övladları İmam Həsən, İmam Hüseyn aleyhissalam, xanım Zeynəb salamullahi aleyha, Ümmü Külsüm və Möhsün. Həyat yoldaşı Əmir əl-Muminin Əli aleyhissalam Məkkədə dünyaya göz açıb, Mədinədə şəhadətə çatıb. Şəhadət səbəbi imamət, vilayəti müdafiə etdiyinə görə idi. Və Mədinədə də qəbri gizlidir. Bir neçə nəzər var ki, məsələn, Bəqidədir və başqa yerlərdədir, amma dəqiq yeri bilinmir. 18 yaşında şəhadətə çatıb. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm onun haqqında belə buyurur: Fatimə mənim ruhumdur, canımdır. Hər kim onu qəzəbləndirərsə, məni qəzəbləndirib. Hər kim məni qəzəbləndirərsə, Allahı qəzəbləndirib. Onlar ki ona zülm etdilər, Allahın qəzəbinə tuş gəldilər. Və Peyğəmbərimiz onun haqqında belə buyurur: Fatimə cənnət xanımlarının, dünya xanımlarının sərvəridir, xanımıdır, seyyidəsidir. Əgər gözəl, nümunəvi, ideal bir ailəyə çevrilmək istəyiriksə, gərək Həzrət Zəhra salamullahi aleyha, Əmir əl-Mumini Əli əleyhissalamın yaşam tərzinə baxaq. Görək necə yaşayıblar, necə bir-birindən rəftar ediblər. Əgər onları özümüzə örnək götürsək, ucalarıq, izzət taparıq, həyatdan həzz alarıq. Xanım Zəhra salamullahi aleyhanın 9 adı var. O adlardan biri də mühəddisədir.